Müdafiə Naziri General Polkovnik Zakir Həsənov və Nazirliyin digər rəhbər heyəti komandanlığın yeni istifadəyə verilmiş bir neçə hərbi obyektində olub. Əvvəlcə Heydər Əliyevin hərbi hissənin ərazisində ucaldılan büstü önünə gül dəstələri düzülüb. Müdafiə Naziri Quru Qoşunları komandanlığının qərargah binasına baxış keçirib. Məruzə olunub ki, qərargahda müasir ümumqoşun döyüşü şəraitində hərbi əməliyyatların və qoşunların avtomatlaşdırılmış idarəetmə sistemləri üçün nəzərdə tutulmuş məntəqələr, həmçinin sinif və xidməti otaqlar fəaliyyət göstərir. Sonra Müdafiə Naziri komandanlığın tərkibinə daxil olan idarələrin inzibati binalarında, həmçinin əskər yataqxanası və atış şəhərciyində yaradılan şəraitlə tanış olub.